Salam, Real İntervyu efirdədir. 20 yanvar Azərbaycanın gürur və qəhrəmanlıq tarixidir. Amma bu tarixin nəsillərdən nəsillərə ötürülməsi heç də asan olmayıb və məhz 19-undan 20-sinə keçən gecə baş verən hadisələr Azərbaycan kinematografçılarının şücaəti nəticəsində lentin əbədi yaddaşına həkk etdirilib. Və nəzərə alaq ki, həmin dövrdə Azərbaycan televiziyası faktiki olaraq senzura nəzarətində idi, yəni ora istila olunmuşdu. Belə bir məqamda Azərbaycan Film Kinostudiyası isə demək olar ki, Sovet qoşunlarının diqqətindən kənarda idi və məhz kinostudiyanın fədakar xadimləri, fədakar əməkdaşları həmin gecə öz kameraları ilə baş verən hadisələri lentə almağa başladılar. Biz məhz 19-undan 20-sinə keçən gecə və sonrakı günlərdə baş verən hadisələrdən danışacağıq, daha doğrusu bu hadisələrin salnaməyə çevrilməsindən bəhs edəcəyik. Bizim qonağımız isə həmin hadisələri lentin yaddaşına köçürmüş Azərbaycanın əməkdar incisənət xadimi, kinorejissor, sənədli filmlər ustadı Cahangir Zeynallıdır. Cahangir müəllim, hər vaxtınız xeyir. Salam əleyküm. Cahangir müəllim, gəlin ondan başlayaq ki, mən qeyd etdiyim kimi kinostudiyanın, belə deyək, kinematografçılarımız həmin dövrdə bir növ senzuradan kənar idilər və bu da sizə imkan verirdi ki, məhz o çəkilişləri aparasınız. 19-u hadisələr başlananda Cahangir Zeynallı kamerasını götürüb hara getdi və hansı məkanlarda siz hadisələri lentə almağa başladınız? Mən sizə deyim ki, siz özünüz dediniz və bilirsiniz ki, mən özüm kino rejissoram. Amma vaxtı ilə mən əskərdə də hərbi operator olmuşam. Həmişə sevirdim ki, çəkmək kameranı. Və elə oldu ki, ondan bir 3-4 ay öncə, 1989-cu ildə Frəngiz xanımla biz, Frəngiz xanım Əlizadə ilə biz Amerikada idik. Və onun konsertindən sonra qanararı kamera aldı, video kamera. Bilirsiniz? Və fikirləşirdik ki, Bakıya gələndə konsertlərə çəkəcək, bəzi şeylər. Və elə oldu ki, biz Bakıya gələndə Bakıda bu hadisələr başladı. Yadınız dedi, nümayişlər başladı, mitinglar, belə şeydir. Və yavaş-yavaş hadisələr gərginləşdi və 19-20 gecə başladı, bu hadisələr başladı. Və evdə məndə kamera var idi. İstədim, istəmədim. Mən ondan qabağı da çəkirdim. Bilirsiniz, mən çəkirdim, qaçqınları da çəkirdim Ermənistana. Məcburi köçkünlər gələndi. Bəli, məcburi köçkünləri. Sonra nümayişlərə çəkirdim, çox çəkirdim. Amma 19-u elə olmuşdu ki, mərkəzi komitənin qabağında yığışmışdılar adamlar və birdən orada dedilər ki, energoblok partladıblar telestudiyada. Sovet qoşunları. Sovet qoşunları oraya zəbt eləmişdilər. Və elə oldu ki, hər şey keçdi kinostudiyanın əlinə. Amma kinostudiyə kameranı götürənəcək, axşam götürənəcək. İstədin, istəmədin, bu vaxtı götürün, əlində nə var idi, onu götürün. Bizdə evdə kamera var idi. Panasonic kamera var idi. Və ekramatdı, mənim bir dostum var idi. Biz oyuna, maşına mən zəng elədim, maşına mindi, tərpəndi, yanvar, indi 11-ci qızı oldu. 11-ci qızı oldu meydanı keçmiş, bəli. Bəli. Ora keçəndə bəzi şeylər biz çəkdi, amma daha axıracın gedə bilmədi. Elə atırdılar, elə atırdılar da, biz qayıtlayıb. Və bu kadrlar var, gec kadrlar. Bunu hər əsli biz çox adam çəkib, çox adam çəkib. Demək olmaz ki, biri çəkib, bir əksin çəkib. Biri 50-60 adam, biri oradan çəkib, biri buradan çəkib. Və ona deyək kimi demək olmaz ki, kimsə qəhrəmanı qəhrəmandır. Hamısı fikirləşirdi ki, bunu çəkib, bu tarix üçün qalsın ki, bizim faciəmiz də bağlı. Və nə demək istəyirəm? Bilirsiniz, mən deyirəm, atırdılar da, bir 3-4 gün bundan sonra, bu hadisələrdən sonra mən bir müsabiqə götürdüm, bir rus ofisərindən də, rus sovet ofisər. O xahiş elədi ki, üzünü çəkməyəm, kadr var məndə, çördüm ki, üzünü və o mənə nə dedi? Dedi ki, biz bura Bakıya gələndə, Bakıya gələndə bizə demişdilər ki, burada rusca danışmıyoruz, öldürücü elə sizi. Bunlar sevmirlər, nə rusları sevirlər, nə ofisi millətləri, qan tökülüyü biliriz. Və deyir, hamısı gəlmişlər, qorxa-qorxa gəlmişlər. Sovet ideologiyasının bir növ təbliğatı idi. Ona bilirsiniz, bəzi açıqına deyim, bunu ermənilər əsas eləmişlər. Elə qızışdırmışlar bunları. Və bunlar qorxurdular, bunlar Brandt transportörlər atırdılar gülləni. Hətta biz bastıran günü binən qadın çox yaxşı çıxış edir. Onlar deyir, kişi idilər, çıxardılar üzbəz bizim evladlarımıza. Bizimkilər onlar göstərədilər, nə var, nə yoxdur. Bu nə məsələ, oradan atırlar bizdə. Bizimkilərdə nə silah olub, heç nə olmayıb.
Bilirsin, bizə deyirlər ki, silah, hətta bilirsin nə olmuşdu? Mən nə deməyəsin, bir söz də demək istəyirəm. Bu hadisələr çəkilişdə çox böyük rolu olub Ramiz Fətəliyev. O vaxtı o kinostudiyanın direktor olub. Və mən sizə deyim ki, mən bilməm, belki ayrı direktor olsaydı, ayrı rəhbər olsaydı, belki qorxardı. Amma bu çox cəsarətdir, bizi tələb edir ki, onu çəkin, bunu çəkin. Və onun əlaqəsi var idi Tofiq İsmailovla, rəhmətli, və Polenichkina, Viktor Polenichkina. Bəzi də deyirlər ki, Viktor Polenichkina Rusdur, bizim tərəfdir. Yox, o ermənləri sevmirdi, mən sizə 100% deyirdim. O bizim tərəfimizdir, amma Rusdur da, o istədiyini istəmədiyini Sovet hökumətində çəkilir, biz niyə deyək ki, gəlsin bizim. Və elə olmuş ki, Ramiz Fətəliyev planlaşdırırdı, hara gedmək, nə gedmək və hətta oldu ki, mənim dedik ki, lazım gedmək Salyan Kazanda. Salyan Kazanda o vaxt elə idi ki, hər gecə güllə atırdılar. Səhərdən axşam onun güllə gedirik, gün ortada da ses gəlirdi. Və ses gəlirdi ki, burada bizimkilər müqavimət görsədirlər, atışırlar. Və onda Ramiz Fətəliyev dedi ki, ora gedmək lazım, deputatlar gedirlər ora, Ali Sovetin deputatları. Sən də get çək, mən də kameranı qoymuşum çantaya, deşik, gedmişdim ki, orada əlbəttə bilindi ki, heç kim atmırdı. O özləri atırdılar, bilirsiniz ki, onlar hətta bir dənə qadınla biz danışdıq. Qonşu idi də orada. Deyir, bunlar deyir, ruslar deyir, elə atırlar, nahar vaxtı qutarı atmağa, heç nə atmırlar, nahardan sonra yenə atırlar. Bunlar niyə üçün onu atırdılar ki, ses yazsın ki, Azərbaycanlarda silah var. Onları ona görə bəzi sonra tuturdular, zədəlilər şey. Amma orada, əsas olsun, yəni saxta əsaslar yaradırlar. Amma orada nə var idi? Orada var idi bəzi transportçılar, kimiski şeydən. Kimyəvi. Kimyəvi, onlar bilirsiniz. Çox belə, onlar mən bilməm, işlədməmişlər, ancaq onlar orada var idi. Cangir müəllim, bax bu kadrları indi biz görürük arxada. Yəni, burada yazılıb ayın 19-u. Bu, siz mənə bir maraqlı tarixçə qeydiyyəti çəkilsən qabaq. Yəni, bu 19-u baş vermir, bu artı qırğından sonradır. Bu bilisləcə olur. Bu qırğından sonra bastıranda, o qruzavoy maşınında, biz də qalxmışdı, onda çəkir yük maşınında. Çəkəndə elə oldu ki, mən kaseti deyişəndə əlim deydi, orada düyməyə deydi, orada biz 1900, sonra yazma olur da, 90, 91, biz belə şey yazma. Allah bəli, o kameraların xüsusiyyəti idi. Bəli, paradan sonra kamerada. Mən qalxsan çəkəndə bir an görəm 19 yazılıb. Bilirsiniz ki, saxlasam onda bu gedir də, maşın gedir. Bilirsiniz, yavaş istəyədim, ona görə mən davam etdim çəkməyə, sonra bu qutarandan sonra saxladım. Bu neçənci, hansı günün bu əslində kadrıdır? 1990-cı ilin 3 gündən sonra bu bastırırdılar adamları. Ayın 22-si. Bəli, bastırırdılar. Ayın 22-si artıq mərkəzi komitənin qarşısında bunu siz çəkdiniz. Bəli, bəli, bəli. İndi nə demək istəyirəm? Burada çox, mən deyəndə bu Salyan Kazanması, indi burada bir... Elə oldu ki, birdən Ramiz Fətəliyev mənə deyir ki, Cangir, sənə gizlətmək lazım, sənə axtarırlar. Mən bir adamı da yada salmaq istəyirəm. Axşam bizim evimizə gəldilər. Mən yox idim evdə. Bizim qonşumuz var idi blokda. İbrahim müəllim. Allah onun rəhmət eləsin. Çox gözəl şey. O, Ali məhkəmədə qaba vaxtı ilə böyük vəzifədə işləyib. Vəsi də var idi. Əskərlər gəlib qapını sındırmaq ki, bu adamı da axtarlar mənə. Mən gedəndən satıblar ki, aqası bu sumkada çəkirdi çantada. Bu da çıxıb qabağlarına, Rusların qabağlarına ki, bu da siz nə istəyirsiniz? Nə istəyirsiniz? Burada belə adam heç yaşamır. Bunlar bunun üstünə çıxanda bu çağırdı sənədlər, o qabaq elə idi ki, kim burada vəzifədə idi? Moskvada kollegiyanın üzvü idi. Bu çağırdı, deyib ki, siz bir də bura əğuzu bassınız və mənlə belə danışsınız, mən izlən gəlirəm, ad çəkib Moskvada kimsə adı, bunlar çəkilib gediblər. Mən sonra gələndə mənə İbrahim mənimdir ki, vəziyyət belədir ki, əlbəttə, Allah rəhmət eləsin, o öləncə mən həmişə onu görüşəndə, biz yada salıq ki, o mənimdir, necə o mənə xilas etdi. Bilsin, mən sizə deyim ki, o vaxtı bütün Azərbaycanı biz deyirik ki, doğrudan indi bizim qəhrəmanlıq görsədiblər. O vaxtı da var, deyə qəhrəmanlıq. Bu əslində qəhrəmanlıq tarixidir, yəni biz bunu qürur tariximiz kimi qəbul edirik. Bilirsiniz, mən sizə bir söz deyim. Azərbaycan, orada bir məsələ var idi, biz deyirik yanvar hadisələrdir. Onda elə oldu ki, fövqəladə vəziyyət Azərbaycanda da demişdilər, Azərbaycanda da olacaqdı, Ermənistanda da. Ermənistanda deyən kimi hamısı qaçdılar. Onun yox da heç kimi olmadı. Onlar qorxusundan hamısı qaçdı. Bizimkilər isə baxmayaraq ki, illər fövqəladə vəziyyətdir, heç kimdə silah yoxdur. Hətta mən deyirəm, elə oldu ki, 5-6 ildən sonra İsveçiyadan, Hökumət televiziyondan burada gəlmişdilər çəkməyə və mən onlara müsabiqə vermişdim. Mən onlara dedim, heç bizdə Azərbaycanda bir nədə silah olmayıb. Nə qədər böhtan atırdılar ki, Azərbaycanda silah. Silahsız çıxırdılar, ya adamlar. Bu şəkilə baxın, bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə və siz də çəkirsiniz burada. Bu, mən sizə deyim, bu şəkil necə şey olur?
Mən bilmirdim bu çəkən necə. Bu elə oldu ki, məni axtardılar. Ramiz mənə dedi ki, Fətəliyev ki, can gitsən gizdən səni axtarırlar. Biz demişik, sən operator deyilsən. Aha. Birdən bu Bakraboşca belə basıran günü bu şəkil çıxıb, şəkil belə birinci səhifədə böyük şəkil, mənim şəkilim. Bilirsən, adam hərdən bir istəyir ki, qəzetdə şəkili çıxsın sənə də. Yəni, bu burada elə lazım olmayan vaxtı. Rusta sizə ələ verdi yəni bu şəkil. Yəni bu şəkil, budur ki, bu çəkən budur. Yəni, biz, mən çox pis vəziyyətə çıxmışdım. Ya sonra dedim bu şəkil. Bu qəzetdə çıxmışdı bu şəkil. Qəzetdə bu çıxmışdı. Da, bunu jurnalist Ağali Mamedov çəkmişdi. O çox şey çəkirdi. Bu da çəkir. Mən də təsadüfən çıxmışdım. Ancaq bu tarix düşdü. Ancaq mən zahiri şey deyim. Buyurun, əlbəttə. Bilirsiniz nə məsələdir? İş ondadır ki, mən bir adı deyəndi ki, Fransanı biz Amerikada idi 89-da. O vaxtı bizə yaxınlaşdılar. Türk xalqların orada nümayəndəsi vardı, rəhbərləri, Qrim Tatarlan Kemal Karpat professor vardı. Bəli. Dəvət elədilər ki, gəliniz bizdə böyük konfrans olacaq Amerikada. Biz deyirik, siz gələsiniz, Frəngiz xanım konsertlə çıxış eləsiniz, siz də filmlə. O vaxtdan həmən yanvar hadisələrim yox idi, 89-da da. İndi isə dəvət elədilər 90-cı ili oktyabr getməyə. İndi biz hazırlamış, əlbəttə ki, mən film hazırladım 20 yanvar. Filmi. Biz də Moskvadan keçirik. Moskvadan keçirik. Siz, üzr istəyirəm, həmin əslində əvvəldən mən bunu qeyd etməli idim. Sənədli film də hazırladınız müəyyən bir müddət keçəndən sonra. Bəli, bəli, bəli. Və çox da məşhur oldu yeri gəlmişkən. Bir neçə il nümayiş olunurdu telekanallarda. Mən sizə deyim nə məsələdir də. Mən bu filmi elədim 20 yanvarı. Aha. Amma biz o vaxtı, bizdə belə yoxdur ki, əlaqə, təyyarəyə uçmaq, buradan Amerikaya, Fransa, elə şey yox idi. Hamısı Moskvadan keçirdi. Və əlbəttə ki, bu hadisələrdən sonra bu çox diqqətli yoxlayırdılar. Və nə demək istəyirəm sizə? 89-da mən orada festivalda, Əşqalı Glasim festivalında iştirak eləndim. Mən bilirdim ki, Moskvada, Amerikada orada NTC sistem gedir. Bilirsiniz, bizdə Sovet İttifaqında SECAM gedirdi. Avropada PAL gedirdi. PAL-SECAM sistemi bir şeydə, sürətlə fırlanır və körsənir. Bilirsiniz, amma NTC iki dəfə tez fırlanır, heç də görsənmir. Və Amerikaya birinci dəfə gedəndə mənə Moskvada kömək elədən, o əlbəttə bu hamısı rəsmiydi, kömək elədilər, mənim filmləri keçirdilər NTC Amerika sistemini və aparmışlar. Və indi isə gedəndə mən fikirləşdim ki, Amerikada hələ belə aparma PAL sistemdə, PAL sistemdə heç kim baxmıyor, baxa bilmir. Bu kadrları. Bəli. Gərək keçirməkdir NTC, amma bunu keçirmək birincisi, İstədim, istəmədim, kasetdə baxıcı elər də, şeydir. Və mən neynədim? Moskvada vaxtı ilə oxuyan kim dostlarım, ona danışdım. Onlar Astankdan yeganə bir yer var idi ki, harada PAL-SECAM sistemi keçirdirlər NTC sisteminə. Biləsiniz, və mən neynədim? 30 dəqiqə Bakıdan film idi PAL sistemində, biləsiniz, kasetdə. Sonra 30-40 dəqiqəlik konsertlə bağlı, Azərbaycanda konsert, mədəni, Bunlar hamısı PAL-SECAM sistemində. Sonra isə bu filmi isə NTC sistemində yazdırdı. Bunu mənə kömək elədilər, Moskvada oxuyan... Bunu qəsdən elədiniz ki, yəni cenzuradan keçdin də bu. Yox, cenzura da necə? Biz keçəndə aeroportda, biz Frəngiz xanımla gedmişdik və Frəngiz xanımın notların arasında çoxlu fotolar var idi. Bu hadisələm, biz tədə orada görsədik də sərgi fason peynəcək və kasetdə. Və elə oldu ki, orada başladılar yoxlamağa. Gördülər kaseti, elə gəlirlər Bakıdan, Bakıda belə hadisələr, əlbət ki, yoxlama. Çox mədəni, hani deyib, dağcı neydi, basmadır, heç. Mən Moskvada demişdilər ki, heç kim bu NTC sistemi o vaxtı bilmir. Bilirsiniz, o heç mütəxəssislər də bilmir deyə, bilirsiniz, çox adam bilmir deyə. Bəli. Bunlar heç bilməyəcək, sakit olur, şeydir. Mən amma deyirəm, birdən bilərlər. Bir deyəm, gərginliyi var, gözləyir. Bunlar getdilər, bir 10-15 dəqiqədən sonra çıxdı, 3 metrədən orada deyəmlər, biri çıxandı, deyir, nukak, necə deyir, necə var, sən normalinə. Heç deyir, deyir, xaraşı osmatır elə, yaxşı bax, deyir, divar azıdır, daha sonra. Akası 2-3 dəfə fırladıblar. NTC-ni görməyiblər. Ya, görürlər ki, Bakı şəhəri, konsertlər, sonra isə, NTC gedəndə hələ biz ki, heç nə çəkilməyib. Biz Paloskala gedir, heç nə çəkilmir. 2-3 dəfə fırladım, yoxdur. Və beləliklə bizi bıraxdılar. İnanın ki, bizdə elə gərginliydi. Vapırıq, bu kasetə baxandan sonra görürlər notları, nə olsa, baxmadaq. Biz Frəngiz xanımın keçəndə bu, çox belə gərginliydi, danışa bilmirdi özümüzdən, bir-birimizdən. Birdən tutsalar, bir apsırsa, qayıt aracı alabilir. Təyərə minəndən sonra, təyərə qalxandan sonra,
Yarım saatten sonra biz özümüz geldi, başladı danışma. Ve ben bir şey de size demek istiyorum. Elbette, buyurun. Biz bu filmi görsettiği Madison şehrinde, Wisconsin'de, orada çok adam var idi. Dünyanın ülkelerinden mütehessisler kim Türk problemle maralanıp ülkelerden var idi. Hatta Sovyet ülkelerinden de var idi. İnanırsınız film giden de daha demek istemem asi respublikalar ulan numayında durdular ayağı çıkılar getirdi. Orada tenki derinde Garbaçov'u. Garbaçov faşistti, Çar Garbaçov belirli. Alem, Sovyet İttifakı kalmıştı. Sovyet Frenkisi hanım demiş ki bu neydi? Cihangir burada bir abrali burada. Garbaçov böyle şey alamıyorlar. Hakikaten. Ve öyle oldu ki ben çıkış alayında Yahudi, İsrail'de alim yakınlaştı. O vaktiyle Moskova'da yaşıyordu. Şimdi sonra geçmişti İsrail'e. İndi ise Amerika'da yaşadı. O bana dedi, indiyece ben yadımda kalın bu sözde. Böyle buyurun. O dedi ki, ben dikkatle bakırdım sizin çekinize. Her şeyde düzdü. Hiç olunur ki siz doğrudan yanırsınız. Bu doğru şeydi. Ve siz de size kömürlenmir hiç kim. Ben size bir şey demek istiyorum. Hiç kim, hiç vakti sizi kömürlenmeyecek. Ve hiç kimin kömürlenmeyecek. Hani siz elimiz ki bizi Yahudiler kömürlenirler. Biz hamsı mecbur elemişiz. Kömürlesinler bize. Hamsı mecbur. Ve Ermeniler var. Siz hele biliriz Ermeniler sevirler. Onlar her yere girişirler. Medya girişimler, hükümetçi, her şey girişim. Siz de geri eleştiriyorsunuz. Şimdi öyle zamanı ki hiç kim hiç kim kömürlenemir. Yani siz de geri özünüz, özünüz bu şey diyorsun. Ben ona göre, ben bilem diye, ben de bakmıyorum, ben az ben halkını istiremem diye tanıştığım var, ben çok şey dedim. Şimdi vakti çok almak istemiyorum, bir şey dedim, istiyorum. Buyurun. El oldu ki ben orada çıkış alayından sonra obsa gün yakın bizim stol arkasında bir nefer geldi oturdu. Sonra bize dediler ki bu FBR'dendir. O teklif ve Rus dilinde yaxşı danışırdı. O teklif verdi ki biz kalıyız Amerika'da. Dizi oraya gitmedi. O kadar Garbaçov'u tenkit edemişsiniz. O kadar bir filmde öyle şeyler çözüyor. Siz de çetin olacağı da. Ve indi siz de Kieski Voş'ta, New York'ta çıkış alayacaksınız. Ondan sonra adres vermiş. Ara gidiyorsunuz, orada kalırsınız. Geçeceksiniz, orada bilirler siz geleceksiniz. Bir tane balaca yazıyorsunuz, adresi falan, siz kalıyorsunuz. İnanırsınız, bütün gece biz fikirleşir, fikirleşir, kalıyor, kalıyor. Ya diyor, ne diyor kalıyor? Burada vatan orada, bu şeyde, oğlumuz orada, biz siz. Gerçi, yok kalma, kalmayacak. Çıkış eleme, çıkış eleyecek eski boşta. Böyle. Ve orada biz, vakti çok apardı, çok apardı. Yok, bunlar çok zaruri məlumatlardı. Ben Cahangir Bey, bak bu materiallar ki siz çektiniz. Bu materiallar sonradan təqdim olundu mu? Bak, Qanlı Yanvarla bağlı çoxlu filmler çekildi, sənədli bilirsin, filmler. Bilirsin, mən sizə bir sözüm. İstifadə olundu mu? Yoxsa bunlarda orijinal... Yok, yok. Mən sizə deyim ki, həmin ki biz birinci dəfə Amerika'ya gedəndə kameradan başka bir 10 dənə kaset almışdı. VHS kasetleri. Hamsi çekilirdi gelirdi, çekilirdi gelirdi. Bilirsiniz o vakti fikirleşmedi ki buna kanararı vereceğiler ya buna göre ad vereceğiler. Yok, bu bizim faciemizdi. Bu faciyeni çekirdim verir, çekirdim. Yani aynı zamanda istifa, gürültü tarifimizdi. İstifade edirdiler. Elbet ki istifade. Ben hiç vakti fikirleşmedi ki benim adım geçsin ki ben bunu ben çekmişim. Bu faciydi. Ayrı şey çekende o ayrı meseledi. İnce sanat növü çekirsen. Burada faciemizdi. Ben de bunda diyelim ki ben bunu çekmişim, ben bunu çekmişim. Ama bu kadrları ben çekmişim. Bunlar tarihti yani. Bunlar artık kaldı Azerbaycan tarihinde. Bu mütlak kalmalıdır. Yaptaşında. Bilirsiniz Kamran Bey, ben size bir söz demeliyim. Ben size bir söz demeliyim. Bizim Azerbaycan'a bilirsin ne olup, biz her şeyi yattan çağırdırıyız. Ermeni ise hem işe genosid, genosid. Sumqayıtı bizim boynumuza yakırlar. Bu hadiseleri yanvar hadiseleri bizim boynumuza yakırlar. Biz geri biz de bir tarafta onlardan pistir elbette. Yani ben şeyle onlardan öğreniyor. Biz geri tebliğ alıyor. Bu böyle şey olar. Bu 20-30 yıl, 50 yılden sonra bulab kışkırıcıyla ki genosid olur, kırı da. Ve indi ki kim yaşır, indi biz olmayacak da. Opsi cavan Ermeniler zaten kırıp dağıdıb lazım birinden bizi. Bilirsin, yani bunlar ama şahit değil. Bu şahit değil. Faktik olarak biz mübarizə aparmışız. Ve siz böyük görürsünüz ki bu verişleri verirsiniz. Bu lazımdır. Bu lazımdır tarih için. Ve daha da çok iş görmek lazımdır. Cahangir Bəy, teşekkür ederik studiyamıza geldiğinize göre ve böyle çok zaruri Azerbaycan tarihinin çok belə deyim ki vacib ve gurur məqamlarını bizim tamaşaçılarımızla bölüşdüyünüz için. Her halde bunlar bir səlnamədir ve bunlar Azerbaycan xalqının yaddaşına
həkk olunub. Minnətdarıq bir daha. Mən sizə minnətdaram ki, siz bu hadisələri təbliğ edirsiniz. Bu lazımdır millətim. Çox sağ olun. Minnətdarıq. Qeyd edək ki, studiyamızın qonağı 20 yanvar hadisələrini öz kamerası ilə lentə almış kinematografçılarımızdan biri, tanınmış sənədli filmlər rejissoru, əməkdar incisənət xadimi Cahangir Zeynallı idi. Salamat qalın.